Açığı koronavirus dövründə həqiqətən bizim həm həkimlərimiz, çox böyük həmrəylik göstərdilər, fədakarlıq göstərdilər. Xüsusən də koronavirus cəfpəsində olan həkimlərimiz, mən hər birinə çox böyük təşəkkür düşür. Yorulmadan, usanmadan artıq 1 ildir onlar ə, işlədilər. Ən kritik vaxtlardakı xəstəlik sayıları çox artmışdı. Amma həmin dövrdə bizim apteklər nə etdilər? Dərmanların Elə həmin dediyiniz o C vitaminindən tutmuş ən xırda gündəlik bildiyimiz dərmanların qiymətini maksimum qaldırdılar. Bu da var. Bu da onların tarixinə yazıldı və bizim tariximizə yazıldı. Bax bu apteklərin e, vicdanından, e, başqa mən söz tapıb deyə bilmən, vicdandan uzaq hərəkətləri tarixə yazıldı və mütləq onlar cəzalarını alacaqlar. Bu və ya digər şəkildə alacaqlar. Biz də unutmayaq ki Dünən C vitaminini neçəyə verdi, bu gün neçəyə veribdi, hansı aptek? Bunu da yadda saxlayaq. Çünki bu, deyir, hər qaranlıq gecənə bir işıqlı səhəri var. Bir sabah gələcək və biz onlardan bu sualları cavab istəyəcəyik və istəməliyik də. Bu gün əsas məsələ həkimlərimizin qarşısında, məsələn, tibb sahəsinin qarşısında duran sizə elə gəlməmiş ki, ən vacib məsələ tibbin təşkili və işlədilməsidir. Baxın, tibb məsələlərindən tutmuş ə apteklərə qədər. Bax o böyük bir yol ki var. Bunun üçün laboratoriya da var. Bunun üçün bütün hər biri öz peşekarlarını istəyir. Bu həkimin işi deyil. Bunun işinin təşkili, qurulması, o cümlədən təbliği və düzgün istiqamətə təbliği bir təşkilat işidir. Amma etiraf edək ki, biz bu gün tibb məsələlərinin təşkili, təbliği işində neçə dənə peşekarımız var. Və ümumiyyətlə bu sahəyə necə baxırıq? Əksər iş adamları sadəcə vaq qısa müddətdə pul qazanmaq üçün klinik açırsa da qoyulan tərəfdə bir dənədir ki, qoyduğum pulu çıxarım. Onda heç bir keyfiyyətdən və inkişafdan söhbət gedə bilməz. Hətta ən yaxşı həkim belə ora gəlib çalışsa belə e, heç bir effekt verməyəcək. Çünki klinikanı qarşısına bəzə məqsəd qoyub, qısa müddətdə pulumu çıxardım. Məsələnən ən böyük və maraqlı tərəfi budur ki, bütün hallarda aptekin də səhfi, laboratoriyanın da səhfi, o tibbin təşkili, idarənin səhfi, hətta park, parkinq olmaması, hamısının səhfi həkimin üzərinə yazılır. Həkim haqqında imic formalaşır. Bu da bizim e, bəlkə də mentalımızdan irəli gələndir. Biz belə qiymətləndiririk. Nə pis şey varsa hamısı həkimə yazılır. Hətta yenə təkrarlayım, aptekin səhfi olsa belə həkimdə görülür. Demə bu gün Azərbaycan da həkim olmaq həm də çətindir ona görə ki, insanlarla tamam fərqli bir tərzi də düşünmək, düşünən insanlarla işləmək lazımdır. Siz dediniz Sovet dövrü. Bəli, Sovet dövrünün həkim tipajı tam başqa idi. Müasir həkim tipajı isə başqadır və bu müasirliklə köhnəlik hələ də vururş. Bir müddətdən sonra əlbəttə öz axarını tapacağam. O axarı tapana qədər bizim xəstələrimiz sağalmalıdır və həkimlərimiz onların sağaldığını keşiyində durmalıdır. Və bu işdə sössüz ki, birinci növbədə sizin doğru hesab elədiyiniz fikirlərin təbliğinə ehtiyac var. Hesab eləm ki, burada həm Səhiyyə Nazirliyi, həm təbib, həm təbii ki, televiziyalar, xəbər informasiya vasitələri və dediyimiz qurumların sosial şəbəkə hesabları çox fəal iştirak eləməli. Biz bütün suallarımızın cavabını oradan tapmalıyıq. Bax bu da bizim arzumuzdur. Görüşərik.